Salam hörmətli dostlar, Nərgiz Garden qrupunun yüzərləri, qonaqlarımız və dostlarımız. Abşeronda Qızıl Güllər silsiləsindən ikinci yazını sizə təqdim edirəm. Bir müddət öncə mən sizlərə məsləhət gördüm ki, bilavasitə açıq havada yetişdirilmiş, açıq havada çiliklədirilmiş qızıl güllərə daha çox üstünlük verəsiniz. Bu nəyə görədir? Çünki istixana şəraitində bəslənmiş bir çox bitkilər, onların arasında da qızıl güllər, demək olar ki, abşeron şəraitinə dözmür, abşeron şəraitində həddindən artıq, demək olar ki, xəstələnirlər və bilirsiniz ki, abşeron yarım səhra iqlimidir və bu iqlimdə istixanalarda yetişdirilmiş cürbəcür xüsusi preparatlarla böyüdülmüş, stimulyatorlarla gözəlləşdirilmiş, boyu uzadılmış güllə bilavasitə bizim iqlimə düşəndən sonra ya tamamilə məhv olur, ya da ki uzun müddət xəstəliklərlə əhatələnir ki, bunlara da əlavə vəsait xərcləməli oluruq və sonda əfsuslar olsun ki, yenə də istədiyimiz nəticəni əldə edə bilmirik. Baxın, mən sizlərə payız ayında göstərmişdim. Bəli, həmin payız aylarında mən sizə dedim ki, heç bir preparat olmadan, heç bir stimulyator olmadan, heç bir stimullaşdırıcı maddələr olmadan, açıq havada heç bir qapalı məkan olmadan qızıl güllərin yetişdirilməsinə başlayıram və onların adaptasiyasına başlayıram və onların bilavasitə abşeron şəraitində böyüməsi hal-hazırki dönəmdə çox gözəl bilirik ki, iqlim dəyişiklikləri artıq bizim güzəranımızı, günümüzü əhatə eləmişdir. Baxın, uzaqda, indi onların da yanına gedəcəyik. Keçən illəri açıq havada heç bir istixana olmadan, heç bir dərman olmadan, yəni heç bir dərman deyəndə ki, bir dəfə, bir neçə dəfə profilaktik olunmaq üçün, yəni unlu şey xəstəliyindən bəzi kütləvi qripkov xəstəliklərdən, yəni göbələ xəstəliklərindən qorunmaq üçün topaz maddəsidir, sonra bordo maddəsidir və digər ziyan vericilərdən qorunmaq üçün profilaktika məqsədi ilə bir sıra deməli, preparatlar var ki, bunlar vacibdir. Lakin kökə ziyarət edəcək, onu həddindən artıq böyüdəcək, yarpaqlarını həddindən artıq işıltılı edəcək və alıcıya daha gözəl görünməsi üçün tez, həddindən artıq böyük çiçək verəcək maddələr qatılmamışdır. Baxın, bir illik çiliyin çiçəyi heç vaxt, heç zaman böyük ola bilməz. Onların birinci çiçəklənməsi kiçik olur, xırda olur. Yəni, hər birimiz, insanın hər birimiz başa düşür ki, 1 yaşında, yaxud 6 aylı uşaq, 1 yaşında uşaq, hətta 2 yaşında uşaq nə kamaz sürə bilər, nə çiyninə 2 kubik götürə bilər. Ancaq ki, əfsuslar olsun ki, işbazlar çiçəklərə, bax, bunu da praktikə eləməkdədirlər. Yəni ki, birinci ilində o qədər böyük çiçək verir, o qədər böyük boy verir ki, bu da demək olar ki, anormaldır. Həddindən artıq anormaldır. Təbiətin qoyulmuş qanunlarına bu dərəcədə kobud surətdə ziyarət eləmək olmaz. Onları məcbur eləmək olmaz. Çünki onun axırı, yəni tələf olmadı, xəstələnmədi. Bu da alıcılara həddindən artıq maliyyə itkisi və əziyyətdir. Baxın, müqayisə üçün mən bu gülləri, baxın, özünüz də görürsünüz. Dibi qupqurudur. Yəni, dipçəklər qupqurudur. 4 gün ərzində, bilirsiniz də ki, abşeronda çox anormal istilər oldu. 4 gün ərzində mən onları sulamadım.
baxın. Hətta torpaq da çatlayıbdır. Amma gülün vəziyyətinə baxın. Çox sağlam. Həddindən artıq təmiz. Sağlamlığı yerində, çiçəkləri yerində. Hətta çiçək açıb artıq solmağa başlayıblar. Yeni çiçəklər açmağa başlayırlar. Bunların arasında deyərdim ki, çoxlu demək olar ki, başqa-başqa sortda güllər var ki, onlar həddindən artıq kapriz sortda sayılır. Baxın. Yaşıl qızıl gül deyilən Green Limbo sortudur ki, yəni ki, yerli sort deyil. Bundan əlavə Black Magic-lərdir, Black Bridge-lərdir. Bunlar yerli sort güllər deyil. Artıq çiçəkləyiblər, çiçəkləri solmağa başlayır. Yeni qönçələr çıxartmağa başlayırlar. Bəli, mən bunları sulamadım və onların təbiətə dözümlülüyünü bir daha yoxlamaq istədim. Və ürəyim istəyən nəticəyə gəlib çatmışam. Həddindən artıq dözümlüdür. Abşeron şəraitində çox gözəldir. Bitirlər. Yəni, kimin ürəyi istəsə yerində gəlib baxa bilər, ürəyi istəsə ala bilər, təcrübədən yararlana bilər və bu təcrübənin nəticəsi kimi, yəni keçən illərdə bax beləcə bir yetişdirilmə, yoxlama şəraitində böyütdüyüm güllərin hal-hazırda mən sizə nəticələrini göstərəcəyəm. Yəni bu güllər təbii şəraitdə yetişdirildi və bundan sonra da baxın, özünüz gözünüzlə baxın, baxın, hər biri artıq kollaşıblar, hər bir böyüyüblər, çox sağlamdılar. Bunların içində cürbəcür növlər var ki, çox insanlar onu, məsəl üçün, çirikləndirib, böyüdə bilmir, yaxud ki, yerli şəraitə adaptasiya eləyə bilmir. Baxın, budur. Həmən adaptasiya böyük bir meşəni xatırladı, qızıl gül meşəsini və mənim sizə dediyim o nümunə bax buradadır. Baxın, nə gözəl. Black Magic-dir. Baxın, bax bu çiçəyi, bu Pierre de Ranchard çiçəyidir, yəni sarmaşıqdır. Mən hamının dilində Vasmoy bazarı deyilən yerdən aldım yoxlamaq üçün. Çox əfsuslar olsun ki, 1 metr yarın boyunda bu çiçək. Mən onu dipçəkdən çıxardanda dəhşətə gəldim. Yəni bir uşaq ovucu boyda onun kökü var idi və 4 il müddətində olmazın qulluq edərək, olmazın əzablar çəkək, olmazın vəsaitlər xərcləyərək mən onu məhz bu il artıq adaptasiya eləyə bildim, böyüdə bildim və bu ildə çoxlu çiçək götürdü. Bəli, çiçəklər artıq solublar. Baxın. Ancaq ki, kol özü böyüdü və bilavasitə bu günləri mən sizə istixana və stimulyatorlar, böyüdücülər, çiçəkləndiricilər, dərmanlar verilən çiçəyin nümunəsini göstərdim. Bəli, mən özüm 4 il bütün biliklərimlə əziyyət çəkərək bunu reabilitasiya eləyə bildim, böyüdə bildim və adaptasiya eləyə bildim. Bəs axı biliyi az olan insanlar, ümidlə gedib çiçək alanlar ki, böyükdür, gözəldir, qəşəngdir. Bəs onlar nə eləyəcək? Necə eləyəcək? Vəsait xərcləyəcəklər və bu vəsaitin əvəzində çiçəkləri məhv olacaqdır. Yaxud özləri həddindən artıq əziyyətə düşəcəklər. Yenidən vəsait xərcləməli olacaqlar.
Bax buna görə də uzun sözün qısası el arasında deyiblər. Heç kim, heç bir iş adamı inciməsin, yaxud bu işlərdən qazanc götürənlə inciməsin. Onsuz da onlar bizim həyatımızı, qidalarımızı o istixanalar şəraitində məhv ediblər, uşaqlarımızı xəstə ediblər, özlərimizi onkoloji xəstəliklərə gətirib çıxardıblar. Lakin təbiəti öz istixanaları ilə korramasınlar. Və siz də biraz tədbirli olun. Bu kimi yerlərdən güllər almayın. Yəni, həyat şəraitində, təbii şəraitdə gözəl adaptasiya olmuş çiçəklər böyüdən xanımlarımız var, kişilərimiz var, bəylərimiz var. Respublikanın bir çox zonalarında, şimal rayonlarında da var, Abşeronun özündə də var. Onlardan faydalanın, onlardan çiçəklər alın və könül xoşluğu ilə böyüdün. Baxın, heç cür Abşeron şəraitində yetişməz deyilən Black Bridge, yəni ən qatı qara rəngdə, yəni qaraya çalan rəngdə olan bir çiçəkdir. Düzdür, telefon onun qaralığını biraz verə bilmir, açıq rənglərdə verir. Tam olaraq qara olmasa da, demək olar ki, haradasa 85-90% qaraya çalan bir çiçəkdir. İki rəngli güllər, bir sıra fokuslar və digərləri. Həmən Green Limbo'nun çirikdən əmərə gəlmiş və Abşeron şəraitində böyüdülmüş koludur. Baxın, minlərcə üstündə güllər var. Yaşılar, yaşıl çalarlı, həddindən artıq gözəl formalı güllərdir. Təmiz, orijinal deyilən sarı qızıl güllər, keryolar. Deməli, zoğunun qalınlığına baxın. Hey, demək olar ki, heç bir tikan yoxdur. Və digər başqa sortlar var ki, görürsünüz, abrakadabra deyilən çiçəklərdir. Biz çox ona fox da deyir. Yəni ki, onlar deməli, ilk çiçəkləyəndə başqa rəngdə olur. Bəli, indi mən onun başqa rəngini göstərəcəm. Sonradan isə biraz rəngini itirərək ağarmağa başlayır. Budur, baxın. Abşeron şəraitində bitməz deyilən çiçəklər. Bir daha sözümün sonunda sizlərlə sağollaşmamışdan qabaq sizləri tövsiyə edirəm ki, həyatımızı, sağlamlığımızı, evlatlarımızı, özlərimizi, həyatımızı çətinləşdirən və xəstəliklərə düşar eləyən istixanalardan uzaq qaçın. Qeyri-real hündürlükdə olan yetişdirilmiş, həddindən artıq gözəl yarpaq düzümünə, çiçəyə malik olan çiçəklərdən uzaq qaçın. Təbii şəraitdə böyüdülmüş çiçəklərin yarpaqlarında mütləq mexaniki zədələr olmalıdır. Çünki külək vurur. Cürbəcür deməli, tozlanmadan, yaxud ki, hansısa bir həşəratın dişləməsindən hansısa bir mexaniki zədələr mütləq olmalıdır. Bu mümkün deyil, bu təbiətdir. Buna görə də təbii şəraitdə yetişdirilmiş çiçəklər alın və ömrünüz də çiçəklər kimi gözəl olsun. Sağ olun, təşəkkür edirəm.